New York'ta Riyaziyat Olimpiyadasında birinciliği kazanan Azərbaycan komandası vətənə qayıdıb. Komandamız Kolumbiya Üniversitesi'nde keçirilən Beynəlxalq Kopernikus Olimpiyadasında 7 qızıl, 23 gümüş və 13 bürünc medal kazanarak digər rəqiblərini arxada qoyub. Qeyd edək ki, Beynəlxalq Olimpiyadanın qlobal mərhələsində ölkəmizi müxtəlif məktəblərdən seçilmiş 60 şagirddən ibarət komanda təmsil edib. Azərbaycanlı riyaziyyatçılar beynəlxalq turnirdə 22 ölkə ilə yarışıb və komandamız 5 kateqoriya üzrə təmsil olunub. Ben Olimpik Sentrin geçirdiği Olimpiyada'da gümüş medal kazandım. Ona göre New York'taki Olimpiyada'ya gitmeye hak kazandım. Orada da 3. kategori üzere kızıl medal kazandım. Orada 30'a yakın ülke var idi ve en çok medal Azerbaycan'daydı. Çok farklı birisiydi çünkü Azerbaycan adı daha yüksekti çekildi yani. Ama şükür Allah medalla qayıtdı. Her şeyimiz bizim borcumuz idi medalla qayıtmak. Hamı da qayıtdı, sevindirdi ailelerini, vətənin özünde. Çok sağ olun bu. Şansa göre bizi olimpiyada yaparına çok sağ olun her şey için. Komanda hesabında en çok kızıl kazanan ve ümumiyyətlə medal sayına göre en çok kızıl kazanan komanda biz olduq ve Azerbaycan birinci yere çıxdı. New York'da LED monitorlarda şagirdlerimizin fotoları yayıldı. Bu büyük bir marağa sebep olmuştu.